Birinci sinif, birinci test, Azərbaycan dili. Hansı şəklin adında y və m hərfləri yanlışı işlənib? Buna görə sözləri şəkillərin adlarının altından yazaq. Bu yumurta şəklidir. Yumurta, bu düymədir. Düymə, bu da yemişdir. Yemiş. İndi baxırıq y və m hərflərinin yanaşı işlənməsi. Yumurtada y birinci gəlir, m üçüncü. Deməli A deyil. Düymədə y və m yanaşıdır. Yemişdə isə y birinci, m isə ikincidir. Deməli C də deyil. Doğru cavab y və m yanaşı B bəndi.